Sen de değilsen ki. Ben bir pencere kenarında otururum. Onu da bilmirim. Ben deyir devrenek. Ailemiz olsun. Uşağımız olsun. Ben de dedim ki. Küçede büyüyen birinden heç vaxt yaxşı ata olmaz. Bax, sən nə bilirsən ki, mən yaxşı ata varım. Üzümə baxdı, güldü, dedi ki, səndən dünyanın ən yaxşısı atası olar. Evdən çıxdı, getdi cüt-cüt paltarları aldı, corabları aldı. Əsəbləşdim, dedim. Sən məndən zarafat edirsən. Ciddiyə almadım. Axı mən nə bilə bilərdim ki, qadını ilə xoşbaxtı hiss edən, ona ən böyük xoşbaxtıyı verən ana olmaqdır. Övlad olmaqdır. Həmin gün evdən çıxdı. Yaxşı da bir havaydı. Kamaz görmedi. Maşından vurdu, ezdi. Bana deyirdi ki, ben ana olmadan ölmərəm. Ama hemen gün öldü. Ana olmadan öldü. İndi məni qınıyırsınız. Bax, ona görə uşaqları sevə bilmirəm. Çöldə oynayan bir uşaq görsəm, o yadıma düşür. Onun ana ola bilməməyi, mənim onun üstünə qışqırmağım. Yerimde olsun seni.